Azərbaycanlı qanuni oğru Lotu Quli kimi tanınan Nadir Səlifovun Türkiyədə qətlə yetirilməsindən sonra növbəti dəfə diqqət kriminal aləmə yönəlib. Bununla da daha bir kriminal aləm üzvü yaşa dolmadan suiqəst nəticəsində həyatla vidalaşıb. Nadir Səlifov suiqəst nəticəsində öldürülən ilk qanuni oğru deyil. Böyük ehtimalla bu sonuncu da olmayacaq. Bu aləmin üzvləri özləri də yaxşı bilir ki, gələcəklə bağlı uzun müddətli plan qurmaq olmur. Gözləmədiyin məqamda gözləmədiyin şəxs tərəfindən öldürülə bilərsən, elə Nadir Səlifovda olduğu kimi. Qısa arayış olaraq bildirək ki, Nadir Səlifov 1972-ci ilin avqust ayının 28-də Gürcüstanın Dumanisi rayonunda doğulub. Quli Gürcü dilində ürək deməkdir. Kriminal aləm ona bu ləqəbi ürəkli olduğuna görə verib. O, 21 il həbs həyatı yatdıqdan sonra 2017-ci ilin oktyabrında azadlığa buraxılmışdı. Lotu Quli həbsdən çıxdıqdan sonra əvvəlcə Gürcüstana, daha sonra isə Türkiyəyə üz tutmuşdu. Qətlinə gəlincə, onu kriminal aləmdə Xan Əhmətlinski kimi tanınan Səlifovun klanına daxil olan Xaqan Zeynalov öldürüb. Beləcə Rövşən Lənkaranskinin ölümündən sonra kriminal aləmdə böyük gücə malik olan Nadir Səlifov 48 yaşına 9 gün qalmış qətlə yetirildi. Rövşən Lənkaranskiyaya gəlincə, o da suiqəst nəticəsində 41 yaşında öldürülüb. Nadir Səlifov kimi Rövşən Caniyevin də həyatına Türkiyədə son qoyulub. Atasının qatilini məhkəmə zalında güllələyərək öldürməklə kriminal aləmə səs salan Lənkaranskinin ölümündə Lotu Qulunun adının hallanmasına baxmayaraq bu sadəcə iddia olaraq qaldı. Türkiyədə öldürülən digər azərbaycanlı qanuni oğru Qoca Yasamazki kimi tanınan Əli Bala Həmidovdur. O da maskalı şəxslər tərəfindən açılan atəş nəticəsində İstanbulda qətlə yetirilib. Maraqlıdır ki, Qoca Yasamazki də qətlə yetiriləndə Lənkaranski ilə eyni 41 yaşda olub. Bu üç qətli bir-birinə bağlayan ən maraqlı iddia isə bundan ibarətdir ki, Qocanın ölümündə Lənkaranskinin, Lənkaranskinin ölümündə isə Lotu Qullinin adı hallanırdı. Suiqəst nəticəsində öldürülən azərbaycanlı qanuni oğrular bununla bitmir. Lotu Hikmət kimi tanınan Hikmət Muxtarov da güllələnərək öldürülən kriminal aləm üzvləri siyasındadır. 1956-cı il noyabrın 3-də Sabirabad rayonunun Kürkəndi kəndində anadan olmuş Hikmət Muxtarov 2006-cı il aprel ayının 7-sində Moskvadakı Leningrad prospektində qətlə yetirilib. Qatillər o ofisdən çıxıb binanın yanında duran Mercedes 500 markalı maşınına minmək istəyərkən ona avtomat və tapançadan atəş açıblar. Qanuni oğrular arasında ən gənc yaşda ölən isə Dağlı Cavanşir kimi tanınan Cavanşir Ağayevdir. Cavanşir Ağayev 18 dekabr 1967-ci ildə Bakıda anadan olub, əslən Xızıdandır. Ona görə oğru aləmində Dağlı Cavanşir kimi tanınıb. Dağlı Cavanşir SSR-də ittifaqın qəbul edilmiş avtoritetlərindən biri olub. O, 22 mart 1995-ci ildə Bakıda Yasamal ərazisində MTN tərəfindən atışma nəticəsində güllələnərək öldürülüb. Öldürülən zaman onun 27 yaşı olub. Mirseymur Abdullayev də güllələnərək öldürülən qanuni oğrulardandır. O, 1963-cü ildə Nardaranda doğulub. Kriminal aləmdə də Mirseymur Nardaranski kimi tanınıb. 2013-cü ilin may ayının 4-də Moskvadakı Peşera gecə klubunda güllələnərək öldürülüb. Göründüyü kimi, qeyd olunan qanuni oğruların heç biri yaşa dolmadan ölüb. Masallı Mamet kimi tanınan Mamet Hüseynov da 50 yaşında dünyasını dəyişib. Bəzi məlumatlara görə, 2006-cı ildə qanunsuz silah gəzdirməyə görə Bakıda həbs olunarkən həbsxanada zəhərlənib. Məhkumlardan biri onun yeməyinə zəhər qatıb. Bundan sonra Masallı Mamedin səhətində ciddi problem yaranıb. Elə səhətindəki problemlərə görə də 2011-ci ildə dünyasını dəyişib. Bundan başqa kriminal aləmin əfsanəsi hesab olunan Bəxtiyar Kərimov da həyatla vaxtından əvvəl vidalaşan qanuni oğrular siyasındadır. Lotu Bəxtiyar Bayıl türməsində cəza çəkən zaman 39 yaşında qaraciyər sirrozundan vəfat edib. Onlar arasında ən çox yaşayan isə 60-80-ci illərində nüfuzlu qanuni oğru Yetim Hüseyin olub. O, 1998-ci ildə 79 yaşında Bakıda vəfat edib.
Hörmətli tamaşaçılar, xəbər videolarımızın daima gəlməsini istəyirsinizsə, kanalımıza abunə olub bildiriş butonunu açıb videolara fikirlərinizi yazmağı unutmayın.